Kərimov Kərim Yusifoğlu. Bizim verilişimizin adı İmam Hüseynlə danışdı. Siz necə, haçansa sevdiyiniz bir insanla danışmaq istəyərdinizmi? İnsan ümumiyyətlə varlığında insanla danışmaq istəmir. Sual biraz çətindir. Bir yeganə varlıq Allah varlığıdır, bir də onun yaratdıqlarıdır, onun hökm elədiyi Əhl-i-Beyt tərəfdarlar, Əhl-i-Beytin özü, Əhl-i-Beytin yetirmələri, Əhl-i-Beytin mübarizəsi. Bu adamlardan əlbəttə ki, gecə-gündüz danışardım, heç yorulmazdım. Çünki onların eşitməli şeylər çox olacaq. Biri var, Allah canlarına dəyməsin, belə yüksək səviyyəli ayətullalar, məsəl üçün alim adamlar, bir də onların özünü şəxsən eşitmək mənə böyük həzz verərdi. Bax, belə bir məqamdayıq ki, artıq Məhərrəm ayından uzaqlaşmışıq. Gör, keçən ay Məhərrəm ayı idi. Bu səfərlə. İndi biz darıxmaqdan danışaq səninlə. Bir də gələn il Məhərrəmlik olacaq. İnşallah. Darıxacaqsanmı? Əlbəttə ki, o necə darıxmaq. Belə şeydir ki, bu mənə gəlir ki, valideyn üçün darıxmamaq olar, ancaq İmam Hüseyin üçün darıxmamaq qeyri-mümkündür. Bu Ərbeyin vaxtı var da, Ərbeyində olmuşsunuz. Ərbeyində, yox, orada olmamışım. Kərbalada olmuşam, Ərbeyində olmamışım. Yox. Amma onu çox arzulayardım ki, olam. İnşallah olacağım, yəqin ki. Yoxsunu da görmüşəm, ağam mənə çağırıb gələcək. Ərbeyin vaxtıdır. Allah sizə qismət eləyib Ərbeyində olur. İnşallah. Əlinizdə bir su var, yoldasınız. Onu kimə vermək istərdin? Onunla içməzdim. Axıra kimi gətirərdim. Hara? İmam Hüseynin məqbərəsinin içərisinə gətirərdim. Səpərdim onu məzarın üstünə vəsəm. Və onun düşmənlərinə lənət oxuyardım. Bir damcı sudan ötə günlərə çıxartdılar. Bəhanə elədilər. Su da olmasa az başqa bir şey bəhanə eləyəcəkdirlər. Onlarına bəhanə lazımdır. Onlar İmam Hüseyni ucura balalarına ucuna salmaqda bəhanə axtardılar, onu da elədilər. Allah onlara lənət eləsin. Hə, o ki qaldı suala, yəqin ki, içməzdim, gətirərdim, 90 kilometr mən elə gəlir ki, orada nə qədərdirsə, onu əlimdə gətirərdim, məzarın üstünə səpərdim. Orada onu diləyimi diləyərdim, o diləyi sizə deməyəcəm. Nə dilərsən? Şüran diləyə deyərdim ona, şükür eləyərdim ki, onun məzarını mən şükürlərimə şəxsən, yəni görmüşəm, həmin gün də ibadət eləməli özü böyük şeydir. Yəni, dəfələrlə hissiyata sevirmişəm, onu hiss eləmişəm elə bir gözümdə, özü qəlbimdə, öz namazımda onu hiss eləmişəm dəfələrlə. Kərbalay, nə vaxtsa susuz qalmısan? Olub elə hallar. O necə hissdir? Amma o hallarda mən əvvəl zaman idim də, o susuzluğu dözürdüm, keçirirdim. Amma indi hiss edirəm ki, o susuzluq dövründə gərək mən İmam Hüseyni yada salardım. Gec də olsa yenə yada salıram. Hər dəfə susuz olanda yada salıram. Hər dəfə susuz olanda elə bir ki, su içməyə tələsmirəm. Əvvəl onu yada salıram, onun düşmənlərinə lənəti oxuyuram. Sonra qutarandan sonra bir də onun düşmənləri, bir də düşmənlərin nəslinə lənəti oxuyuram. Kökünə lənəti oxuyuram, mənə görürəm. Bax belə. Hər dəfə də olur, həmişə də belə olur. Demək olur ki, hər gün. Mən yay vaxtında, yay fəslidir, məsələn, soğucuda su qoyuram, buz su qoyuram, su tökürəm üstünə, adını çəkirəm, ya Hüseyin, sən olsaydın, bu necə içərdin? Biraz dözürəm, sonra içirəm, həmin də geçmirəm. İstəyirəm, bu yanğı bir ədə istəyirəm, sonra içirəm. Belə bir söz dedin ki, yek ki, lap 90 kilometrdir yol gedib, həmin suyu çatdırardın İmam Hüseyin əleyhissalamın məzarına boşaldardın, səpərdin. Bəs birdən həmən yolda bir balaca qız uşağı səndən istəsəydi o suyu. Adı da olardı birdən Rüqəyyə. Neyniyərdin? Əllərim əsası suyunu verərdim. Verərdim. Çünki elə Rüqəyyəyə su vermək, İmam Hüseyinə qədər su vermək kimi bir şeydir. İmam Hüseyin hər halda şəxsiyyəti də o dözə bilərdi, amma Rüqəyyənin dözməsi çox çətindir. Ağ uşağıdır bu. Ona görə ona vermək daha əfsəlli deyil ki, ora gətirmək. Bax belə. Sənin üçün İmam Hüseyin kimdir? Əgər onun mən doğuluşun, atasının, anasının tanımasaydım, yox da bilməsəydim, deyərdim ki, o ilahi tərəfindən yaralmış bir ruhu mələk. Amma mənə ki, onlardan da yüksəkdir.
Nəyə görə oradan yüksəkdir? Ona görə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Meyrəcə gedəndə Cənab-ı Cəbrail deyir ki, mən buradan yuxarı qalxa bilmərəm, yol səninkidir. Bax, o həmin adamın övladları da yəqin ki, öyle yuxarı həddədir, mələkələrdən yuxarı həddədir. Mənə mələkədən yuxarı çağırardım həmişə. O adımı tapa bilmirəm. O adımı tapa bilmirəm. Mələkədən yuxarı Allahdır da. Allah'ın onun arasında rabitədir, belə deyək. Mən onu Allah'a rabitə kimi tapardım. Darıxırsan? Mənim darıxmağım nəyəsə həll edirsə, darıxaram. Mənim darıxmağım heç nə həll eləmir. Deməli, sizin darıxmağınız heç nəyi həll eləmir. Amma bilsəydiniz ki, o darıxmaq sizi hansı həddə gətirib çıxardacaq, darıxardınızmı? Əlbəttə ki, gecə gündüz. Birdən sizi İmam Hüseynə çatdırsaydı o darıxmağınız? Fəzilətdir də o. O təqvadan yuxarı nə deyirlər ona? Yetkinlik deyirlər, nə deyirlər? Vallahi yadından çıxıb o səsi. Onu ayətulları yaxşı bilər. Bir və təqva, bir də təqva demir. Nə deyim onu? O hissiyat satardım. Özümü ən xoşbəxt insan hiss eləyərdim. Mən insanlıqdan sonra özümü mələk kimi hiss eləyərdim. Deyərdim ki, Allah, sən mənim mələyə çevirdin yəqin. Sən mənim xatirim, İmam Hüseyn xatirinə çox istəyirsən, ona görə məni yuxarı qaldırdın. Ən yuxarı təbəqəyə qaldırdın məni. Rastınıza qolsuz adam çıxıbmı, bir qolları olmayan? Görmüşsünüz? Görmüşəm və çox görmüşəm. Necə Həm baxmışsınız? görəndə, düz deyim, əvvəldə yox, amma sonradan ələmdar yada düşürdü ki, o qolsuz adam dişi ilə nətərir, idarə eləyirdi. Allah'ın vermiş şeydi, onlar başqa da heç kim üzrə elə bilməzdi. Ancaq ona məxsusdur. O hərəkət anında ona məxsusdur. Başqası onu elə bilməzdi. Mən ona görə deyirəm ki, onların doğulmasını, atasından tanımazsan, onlar mələkələrdən yuxarı tutardı. Peşmansınız. Nədən? Uşaq olmadığınıza görə yaşınız artıq neçə yaşdır? 70'i keçib. Amma bir vaxt uşaq idiniz. Gör nə qədər məsafə var. Çox. Peşmansınız ki, kaş mən uşaq olaydım, indi bu halda olmayaydım. Əlbəttə ki. Əlbəttə ki, çünki yox, bu halda olmaq yox. Bu halda olmağa görə yox. Əvvəldən başlamağa görə peşmanam ki, niyə əvvəldən bunları mən hiss eləməmişəm? Niyə onu qavramamışam, niyə götürməmişəm? Mən açığın deyim ki, məsələn, mən Komsomol təşkilat katibi idim. Atam rəhmətlindən, anam, atam, babalarım da namaz qılardı. Deyirdim, ata, nə deyib? Əsəbləşərdi ki, mən istəyirdim başa, ondan da dilimiz dini savad olmadığına görə elə belə inanırdı da. Mən deyim, Komsomol təşkilat katibi bura baxayım. Komforada seçildim, nə bilim, deputat seçildim, şəhər sovetinin deputatına, Naxçıvan şəhərində də falan. Kaş o günləri qatarardılar geri, suala cavab gəlir. Mən təmiz başqası başlayardım. Hə, deməli... O peşmançılığı çəkirəm ki, niyə o vaxtlar mən vaxtını anlamamışam. İmam Hüseynin varlığını belə də konkret anlamamışam. Çünki İmam Hüseynin varlığını anlamamaq Allah'ı tanımamaq kimi bir şeydir. Onun varlığını tanısan, onun nəyə görə mübarələsini hiss eləsən, onda sən insansan. Bax, ümumiyyətlə onu tanıman insan deyil, belə deyək də. Hər türlü o şeytana baş koşar, nə bilim, mindən yoldan çıxar. Amma İmam Hüseyni tanımamsansa, sən həqiqi insan deyilsən, sən yarımçıqsan, sən natamamsan. Mən belə başa düşürəm. Ona görə peşmanam ki, deyim ki, kaç onu tezdən başlayardım. 8, 9, 10, 16, heç zaman 20 yaşında. Ama biraz gez başladım da 32 yaşında belə başladım. Ondan sonra namaza başlayandan sonra düz deyək, qəzaları da namışım, qurtarmışım. Allah'a çox şükürlər olsun. Amma o hal deyil də. Qəza qılmaq başqa şey, o hissi keçirmək başqa şey. O momentdə İmam Hüseyni tanıyıb namaz qılmaq başqa şeydir. Əl-Zəhra TV-dən sizi izləyirlər. Allah'a şükür. Hər bir yerdə. İmam Hüseyni niyə şəhadətə yetirdilər? Səbəb nə idi? Şəhadətə yetişməyin səbəbi? Onun sualın cavablarını çox vermir vallahi. Öz fikrinizi deyə bilərsiniz. O düşüb desəydi ki, mən babamın, Peyğəmbərin işini davam edirəm, deyəcəkdi, biz davam edirik də, biz bəyəm eləmirik. Başqa cürə deyərdi. O deyərdi, cihat edirəm, deyəcək, biz də edirik də nəzərə. Bir şey olan namaz qılır, biz də namaz qılırıq da, Quran biz də Quran. İmam Hüseyin kimi heç kim ola bilməzdi. O hər şeyin qoydu ki,
Sübut elədi ki, siz düz deyilsiniz. Olan bazılarına yenə çatmadı. Yenə cəhənnəm havası oldular, yenə çatmadı. Hələ indi də heç çatmır bu qədər. Mənə elə gəlir ki, İmam Hüseyni tanımaq, bundan sonra İmam Hüseyni dərindən tanıyırsın. Mən özüm də o qədər dibinə gedib, bax o küpün dibinə gedə bilmirəm. Üzürəm mən havada, göydə üzürəm. Yəni ki, o dərinliyini bilmirəm. Hər dəfə nəsə bir şey eşidəndə, deyirəm ki, təzə bir şey eşidər İmam Hüseyni haqqında. Boşardım o biliyin üstünə, biraz onu çoxaldardım. Dedi, yaş biraz imkan verməyir, amma ki, Allah sizə gözəl bir nur verir. Allah hamını Adam həsrət aparır sənə baxanda. Mən fəqir bəndiyə nə tövsiyə eləyərdim? Əhl-i Beyti necə tanıyım? Necə tanıyım? Necə tanıtdırardın mənə ki, mən onları hər dəfə ilə tanıyım. Mənlə bahəm xalq sənə baxır. Əhl-i Beyti tanıtırmaq üçün birinci gərək qəlbdə ola. Onu qəlbən biləsən. Elə dirici deməyinə boş söhbət. Mən İmam Hüseyni tanıdım, Peyğəmbər sallallahu belə tanıdım, Əhl-i Beyti belə tanıdım, Əhl-i Beytin gəmisindən nə falan filan. Bunu gərək o detalları öyrənəsən birinci ki, bunlar nə deməkdir. Elə əzbərdən demək olmaz. Ola bilər ki, məsələn, gəlib burada doğrudan göz yaş tökərsən, amma onun dərinliyin, qəşəngliyin, gözəlliyin bilmərsən. Hanım Zeynəb nə fərq demişdim, burada gözəllikdən başqa bir şey görmədim. O gözəlliyi hiss eləmək lazım. Nə qədər o gözəlliyi hiss eləməmsən, mən onu hiss eləyib, tapa bilib deyə bilmərəm. Arzum budur ki, hamısı xanım Zeynəb dediyi gözəlliyi hiss eləsin. Onda ola İmam Hüseyni yaxşılayacaqlar. Allah sizdən razı olsun, Hacı. Çox sağ olun ki, Allah razı olsun. sizi kimi nurani ağsaqqallar həmişə daim olsun ki, biz də sizlərdən bir məktəb alaq ki, siz bizlərə İmam Hüseyni qoymadınız, unudaq. Mən yatsam yuxumda görməyədim, Yunus haqqında belə danışacağım. Bu böyük xoşbəxtlikdir, Allahıma çox şükür.